Salam, hər vaxtınız xeyirli olsun. Masazırda Araz marketin arka tərəfi, yəni Araz markete yaxın və 2 nömrəli məktəbə yaxın belə bir 2 mərtəbəli 4 otaqlı həyət evi satışdadır. Ev 2 sot torpa sahəsində tikilibdir. Bu evin üst görünüşü həyətinə bax belə bir daş düzülüb, trap xətti çəkilibdir. Qaz suyu daimidir, kanalizasiya sistemi mərkəzidir. Geniş bir həyəti qalıbdır və buradan da zirzəmi saxlanılıbdır ki, yəni içəri hündür bir zirzəmsi var. Ətraf yaşayış evləridir. Həyətinə sifətli çəkilib. Bir daha evin üst görünüşünü göstərim. Ev çox gözəl keyfiyyətli tikilib və çox gözəl də zövqlə təmir olunubdur. İndi evin içinə hələ keçib baxanda, yəni o da görünəcəkdir ki, çox gözəl zövqlə təmir olunub və mərtəbələr arası monolit betonludur. Kombi sistem hər bir otağa çəkilib və kombi aparatında yeri bax burada. Girişdə yeri hazır vəziyyətdə saxlanılıbdır. Evə daxil olduqda geniş bir dəhlizi, belə bir genişlikdə dəhlizi, ikinci mərtəbəyə qalxmaq üçün pirəkəni, pirəkən üzərində mərmər döşənibdir. Belə bir şüşəli çöl qapısı, yəni evə qapı qoyulubdur. Pirəkən altında belə bir yer saxlanılıbdır ki, buradan da şıqaf kimi istifadə etmək olar. Divar kağızları çox gözəl zövqlə bir divar kağızları vurulubdur. Çox səliqəli, zövqlə bax təmir olunmuş. Bura zal otağı, geniş bir zal otağıdır. 30 kvadratdan artıq, yəni 40 kvadrata yaxın bax belə bir zal otağı. Kondisioner üçün işıq xətti çəkilib, kombi sistem qeyd etdiyim kimi hər otağı çəkilib. Bax belə bir böyük pəncərə qoyulubdur ki, görünüşü də həyətinədir baxır. Ev həqiqətən də çox gözəl zövqlə təmir olunubdur və çox gözəl keyfiyyətli divar kağızları da vurulub. Bax burada mətbəxi yerləşir. Bura mətbəxi və mebel üçün də yeri hazır vəziyyətdədir. Onu da qeyd edim ki, evin dörd bir tərəfi qoşadaşla tikilibdir. Təmiz taxta qapılar vurulubdur. Çox gözəl keyfiyyətli taxta qapılar qoyulub. Və birinci mərtəbədə belə bir hamam otağı asma tavanla aksesuarlar alıcı və satıcı arasında razılaşma yolla qoyula bilər. Bir daha bax bu qapıları göstərim. Çox gözəl keyfiyyətli taxta qapılar. Və materiallar onu qeyd edim ki, çox keyfiyyətli bir materiallardan istifadə olunubdur evin təmir işlərində. Və ikinci mərtəbəyə qalxdırıq. İkinci mərtəbədə qeyd etdiyim ki, mərtəbələr arası monolit betonludur. 3 yataq otağı yerləşir, balkonu və hamam otağı yerləşir. Bura öncə balkonunu göstərim. Geniş bir balkonu var, ətraf yaşayış evləridir. Onu qeyd edim ki, Araz marketə və 2 nömrəli məktəbə yaxın bir ərazidə yerləşir. Otaqlar genişdir, işıqlıdır. Kifayət qədər otaqların, bax, yataq otaqları da çox geniş və işıqlıdır. Göründüyü kimi divar kağızları çox gözəl, səliqəli, belə bir divar kağızları vurulub. Bura ikinci bir yataq otağı, ikinci mərtəbədə. Çox gözəl təmir olunubdur. Həqiqətən də evə baxdıqda, yəni bu evi gəlib baxmağa qiymət də çox münasibdir evə görə. Evin qiyməti də çox münasibdir, qiymət qoyulub. Sənəd qaydasında da çıxarış mülkiyyətdir. Notarial qaydada alıcı satqıya gediləcəkdir. Evin başlanğıc qiyməti 108 min manat deyilir. 108 min manatda həqiqətən də, yəni bu ev, bura isə hamam otağı. Mətbəx kafeli, ikinci mərtəbədə yerləşən. Bu ev haqqında və digər başqa evlər haqqında əlavə məlumat almaq istəyənlər aşağıda və ekranda göstərilən nömrə ilə əlaqə saxlayıb daha ətraflı məlumat əldə edə bilərlər.